Hər vaxtınız xeyir, Real İntervyaya baxırsınız. Aprelin 24-də Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden 1915-ci il hadisələrini, Erməni soyqırımı adlandırmaqla guya Osmanlı dövründə ölənlərin xatirəsini yad edib. Az qala dünyaya demokratiyadan dərs keçən Amerika Birləşmiş Ştatları kimi bir dövlətin liderinin belə bir mövqeyi təbii ki, e, bizləri narahat etməyə bilməz. Elə bunu müzakirə edəcəyik. E, qonağımız isə Milli Elmlər Akademiyasının Tarix İnstitutunun icraçı direktoru Cəbi Bəhramovdur. Xoş gördük Cəbi müəllim. Xoş gördük. Təşəkkür edirik. E, Cəbi müəllim, e, Baydınin e, mövqeyini tarixi e, saxtalaşdırma və yaxud da ki, siyasi məqsədlər üçün istifadə cəhdi kimi qiymətləndirmək olarma? Birisiz, bu elə saxtalaşdırmaqdır və bunun üzrə çıxan bir tarix kağızından belə deyək də fərqi yoxdur. Çünki e, böyük bir dövlətin başçısının belə bir məsələ ilə bağlı e, bəyanat verməsi sadəcə həm də səvasızlıqdır. Öz keçmiş tarixlərindən xəbərlərinin olmamasıdır. Bu məsələ e, dəfələrlə artıq e, demək 106 ildir dəfələrlə demək qaldırılır, müzakirə olunur və qayıdılır. Mən ola bilsin ki, bilirsiniz, söhbət nədən gedir? Böyük bir xalqdan, böyük bir dövlətdən. Dünyaya çox böyük, əvəzsiz bir mədəniyyət verən xalqa qarşı böhtəndən başqa bir şey deyil. Bu məsələlər tədqiq olunub. İstər, demək, Türkiyə tarixçiləri tərəfindən, o cümlədən Azərbaycan tarixçiləri tərəfindən Ə, biz son ə, illər ərzində çox ə, ətraflı və geniş tədqiqatlar iş aparmışdı. Konfranslar keçirilmişdi. Və o cümlədən elə Amerika Birləşmiş Ştatlarının özlərinin alimləri bu məsələni araşdırıblar və onların içərisində Amerika vətəndaşları olan Kralin və Just Makkartlərinin yazdıkları əsər bunun bariz nümansıdır. Avropa alimlərindən məsələn, ə, demək ki, Erich Faiqlin əsərini qoxsanız kifayət edər. Məsələn burasındadır ki, bu sırf siyasi məqsədlər üçün edilir. Və ə, keçən ilin sonunda Azərbaycan xalqının bu möhtəşəm qələbəsində Türkiyənin böyük qardaş, ə, demək ə, türk xalqının ə, yanında olması, Azərbaycanın yanında olması və ə, məsələnin ədalətli şəkildə həlli, əlbəttə ki, həmin bu qondarma soyqırım fikrini yayanların xoşuna gəlməyib və bunlar bunu həzm edə bilmirlər. Məsələ burasındadır ki, Ermənilərdən həmişə bir ölüm aləti olaraq istifadə olub. Bu məsələnin tarixinə qayıtsanız, bütövlükdə Ermənistanın bir 300 illik tarixi var. Amma faktiki olaraq onlardan istifadə məsələsinə gələndə bu 19-cu əsrin ikinci yarısından başlayır. Amma mən sizə bir neçə məqamı deyəcəm ki, baxın ki, Amerikanın hərbi, siyasi dairələrində hələ nəzən çox Ə, demək 110 il bundan əvvəl formalaşan bir neçə faktı deyəcəm. Ə, Antanta deyilən hərbi-siyasi blok 1907-ci ildə formalaşıb başa çatdı. Buna üç dövlət daxil idi: Fransa, Böyük Britaniya və Çar Rusiyası. Və orada Amerikanın nümayəndəsi vardı, polkovnik Haus. O Amerika Təzə Şişdə Amerika prezidenti Woodrow Wilsonu təmsil edir və ona deyir ki, "Cənab prezident, siz birbaşa diplomatik əlaqələri Əla, Türkiyə dövləti ilə, Osmanlı dövləti ilə qurum, biz bütün işlərimizi iki tərəfli kontekstdə həyata keçirək və ora biz yaxşı olar ki, bizim tanınmış şuna sərimiz səfir e, ola biləcək bir şəxs, Hendri Morgantonu göndərək. Bilirsiniz cavabı nə olur? Deyir, tezlişlə Türkiyə deyilən bir varlıq, bir dövlət olacaqmı ki, mən ora səfir göndərim? Bu nədən xəbər verirdi? Yəni artıq 1-ci dünya müharibəsindən əvvəl bu planlar qurulmuşdu və bu bütün məsələlər tədqiq olunmuşdu. Amma bu burası elə türk aliminin məşhur demək həm də de diplomatıdır. Kəmrang Gülünün Ermənə daxiləsi adlı əsərini gətirmişəm. Bu 1993-cü ildə bizdə Bakıda Azərbaycan e, dilinə tərcümə olundu. Yəni bütün faktlar orada əksini tapır. Bütün takla. burada özü burada Amerika Birləşmiş Ştatlarının, Böyük Britaniyanın, Fransa'nın, Almaniyanın, erməni Qriqoriyan kilisəsinin İstanbulda olan Demək, ə demək arxivinin sənədlər əsasında yadı. Məsələn burasındadır ki, burada indi baxın da həm Osmanlı Türkiyəsi, həm təkcə Azərbaycan. Bu axı çoxmillətli bir ə, dövlətlərdir ölkələrdir. Burada bir çox xalqlar yaşayır. Nə üçün məsəl Ermənləri çəşdilər? Çünki xəyanət yolunu onlar çıxmışlar. Bunun bulara xəstətini bilirdilər. Burada çox qiymətli sənədlər var. O cümlədən mən Bu məsələləri deyəndə həmişə arxiv sənədlərinə istinad edirəm. Məsələn 1907-ci ildə çar ixtisiyinə qala əmr verir özünün bir məmuru ona ki siz bu ermənalar və erməni qırqırayan kirsas kir kir haqqında mənə bir araşdırma təqdim edin. Bu demək e, 1907-ci ildə olub. Frenkel adlı bir məmur prokuror Yugushnaz. Olar haqqında 6 səhibli sənəd. Bunu ruhu şad olsun. E, bizim Böycə aləmimiz Yemelin Bünyatov Rusiya Dövlət Arxivi ndən gətirmişdi. Orda yazır ki, beşəriyyətin yarattığı ən sivil insanlıq üçün yararlı nə varsa, bunların hamısı Ermənilərdən yiy keçib. Və e, bunu o yazır, bunu biz yazmırıq. Və sonra həmin mətnin də bir çox diqqətə zülvədə məqam var ki, yalakaqlıq, iküzlülük, mənsə bir azdır, xəyanət. Elə bil bu tayfanın ən baş üstə milli xüsusiyyətidir. Şərh etsəm varmı? Və bunu bilərsiniz, bunlar onlar üçün özləri üçün istifadə etdilər. Bilirsinizmi? Bunlara vəd etdilər ki, sizə böyük Ermənistan yaradacağıq. Ha, həmin böyük Ermənistan xulyası Azərbaycan ordusunun onun baş ali baş komandanının rəhbərliyi altında həmin xulyanı məhv etdi. Bunları yaratmışdılar axı. İndi sizə bunun bir neçə misalını deyəcəm. Demək, həmin söhbətdən sonra 1915-ci il, 1916-cı il Fransa Rusya, Çar Rusyası, Fransa, İngiltərə. Eee, Fran demək ki, İngiltərə, eee, demək Çar Rusyası. Buların görüşləri keçirlər. Və o görüşlərin birində polkovnik Khause də iştirak edir. Deyir ki, biz yaxşı bir çay səhfəsi arxasında Türkiyəni böldük. Söhbət Konstantinopoldan gəlir. Mən onu dediyim ki, həmin Biden deməkoçı çıxışında Konstantinopol, İstanbul yox. Bəli, İstanbul demir. Konstantinopol değil. Birisi bunlar bunu hazmeleyebilmir. 1453. yıl Mayın 29'undan sonra bu şehir İstanbul'du. Biliyorsunuz mi? Bu İstanbul'un manasını eğer bunlar bilmek Yunan dilinden götüren de tercümede bu kanada olmak manasını verir. O baktan bu, bu şehir bile Şimdi ona göre de bunlar bunu hazmedebilmirler. Ben onu da istediğim ki eğer tarihe kayıtsanız, bırakleyin özellikle bunu Çəribə dəşi həm rus alimləri yazıblar, həm Amerika alimləri, o cümlədən İngilis alimləri. Baxın, Morgandan, Arnold Toynbydən tutmuş Hüseynə bu soyqırım məsələsinə gələndə, çünki Ermənilər burada yerli əhalidir. Buların heç birisi bunu sübut edə bilmədi. E, Bunlar yazılır. Bilirsinizmi? Ona görə də, eee, həmin o məsələlərdə diqqətinizi cəlb edən məqamlardan ibarət idi ki, məsələn, 16-cı əsr Fransız Iı, kralı Fransız əsir düşür. İspan kralı 4-cü Karlı. Hıh. -hı. Onu azad etmək üçün o bir az istəyir Sultan Süleymana. Kimə nazir deyə. Amma bunların içində türklərin olan nifrət heç vaxt sönməmişdi. Bu nifrətin köçü başlayır 1071-ci ildə Malazgirt döyüşündən sonra. Buna görə də hətta Seve dökmədinin o cəllad rəhbərlərindən biri olan Stilinin İçində olan o xissiyyətdən də olan bir ə, fikir də var ki, necə ki Avropalıların fikirlərinə düşür. Yəni Türkləri Avropadan, Ön Asiyadan çıxartmaq. Nəyin bahası olursa olsun. Qaldı ki bu soyuq qırım məsələsini yerində yenə çəkirəm. Yəni, bu bir bəhanədir. Səbəb nə idi? Səbəb çox zəngin xüsusilə də enerji resursları ilə zəngin olan ə, Osmanlı Türkiyəsinin şərq əraziləri və o cümlədən Azərbaycan bac idi. Əyrilə deyir ki, bax sizə bir yaxşı, belə deyim, müraciətim var. O insan Çərçil, 20-ci əsr siyasət tarixinin müstəsna yeri olan bir şəxsdir. Yazır ki, neft məselesində başının təyvari yoxdur. Əgər neft krəditsədirsə, baxı onun təyridir. Onun arxasında hansı fikr dayanırdı? Həmin bu fikirdir. Başqa şey deyil. Nəsizəm? Həmin İngiltərə 1-ci Dünya müharibəsində Deməc Eastwardi etdiyi yanacağın 72% Bakı neftindən idi. İndi deyəcəksiniz ki, yaxşı bu sifarişi kim verir? Bəli, mən onu sizə deyə bilərəm. Bu sifarişi verənlər Amerikada oturan, həmin bax bu prezidentləri seçdirən trilyon sahibləridir. Bəli, trilyon sahiblərdir. Elə belə deyil. Sizə sual verirəm. Nobelər paça neftində niyə təmsil olunmuşdu? Rothschildler Bakı neftinde niye temsil olunmuştu? Rockefeller ne için Nobeller şirketinin 51 fazını sehhlerine almıştı? Nedi bizim kara gözümüze vurulmuşlar? Yok. Sohbet hemen Winston Churchill'ün dediği sözün mahiyetine açılmaya yönelir. Yani bu demek ettiği ki, çok maraklardı. Maraḫo elbette şu ben çok maraqlı bir məqamı deyəcəm. Nə üçün Xax Cumhuriyyətinin deyure yani müstəqilliyi demək bütün dövlətlər o cümlədən Amerika Birləşmiş Ştatları tərəfindən tanınmadı. Çünki Amerika Birləşmiş Ştatlarının prezidenti Woodrow Wilson Roqueller tərəfindən dəvət olunur. Birdən çaşarsınız, cゅmhuriyyət deyilən bir dövləti tanıyarsınız. Eləcə də həmin göstərilmiş verilmişdi Woodrow Wilson'ın sonra seçilən Hardingə. Baxın, hətta Rus demək səhvdir Rusiyası Azərbaycanı işğal edəndən sonra 1922-ci ildə Genoa konfransı keçirilir. Ora Amerikanın nümayəndəsi gəlir. Hardingə verilən tapşırıq ki, birdən Sovet Azərbaycanı deyilən bir qurumu tanıyırsınız. Bilirsinizmi? Yəni bu nəyə xəbər verir? 34 Osmanlı ə, Türkiyəsinin birvasət ərazilərini bunlar bölüşdürmək məsələsinə gələndə Ermənlərə nə az nə çox 8 zəhrətin verilməsini nəzərdə tutmuşlar. Həmin Woodrow Wilsonun 14 prinsipi var onunla bağlı. Buna görə də Biden'ın böyle bir beyanat qəbul etməsi yaxud onun səssəndirməsi bunu heç birinin hüquqi əsası var. Nə tarixi əsası var, nə dəyilmə əsası var. Bilirsiniz bu, bu yalanə. Əgər bu böyük dövlətin başçısı imza atırsa, bu dövlətdən siz nə gözləyəcəksiniz? Uzağa getməyin. Baxın, e, 30 il biz çox səbrlə gözlədik. Bizə qarşı böyük haqsızlıq edilmişdi və bunların müdafiə etdiyi Həmin bu Ermənin nasistləri tərəfindən. Ya hə, nasistlər demişcən. Çox maraqlıdır çi? Bizim şəxsən mənim apardığım araşdırmalardan sonra mən bir çox dünya alimlərinin yazıları, əsərlərinə də mən baxdım. Hitler özü kim idi ki, onu böyük bir demək dövlətdə Almaniyada hakimiyyətə gətirdilər. Bunu gətirdilər, həmin qüvvələr idi gətirmişdi. Bunu başqası yazmır. Məsələn, Вопрос истории jurnalında 15-ci demək il 5-ci nömrəsində Demək 15 səhifəlik Valentin Falin. Səvet övrində tanınmış bir beynəlxalq münasibətlər üzrə ə, alim idi, həm də dövlət xidmətində çalışır. Onun yazısı çox maraqlı bir məqalə var. Bir tarix çox yaxşı müəllimdir. Amma biz onun yaramaz şarjitləri. Mənə maraqlı gəldik axı nə üçün bu bunu yazıb elə? Və baxdım ki Hitler necə gətirdilər hakimiyyətə. Bilirsinizmi? Səhifədən gedir ki əşas məsələ gənar çıxırdı Bakı neft üstünə. Bəli. Bilirsinizmi? Onun üçün də bax bu ə, vətən müharibəsində qardaş Türkiyə ilə Azərbaycanın bilavasitə bircə çıxış etməsi, Azərbaycan ordusu öz gücü ilə bu qələbəni əldə etdi. Qardaş Türkiyə yanımızda oldu, qardaş Pakistan yanımızda oldu. Hətta Avropadakı ölkələrindən İtaliya dövləti ədaləti görüb yanımızda oldu. Doğrudurmu? Bəli. Çünki axı həmin cinayəti bular vaxtilə 15-ci il cinayətini bular özləri törədiblər. Baxmayın bu kitabda sizə bir neçə məqamı deyə bilərəm ki, biz ingilis nümayəndəsi dağıdış şotlandiyada missiyaner gəlir ki, həqiqətənmi bu demək soyqırım törədilir? Bu missioneri e, ingilislər İstanbuldan Şərqanadroraya gəlməyə qoymurdular. Bir cəhər gəlir, çıxır və gedir Erməni şəhərlərinə, baxır ki, cəsədlər orda, burada deyir axı Necə olur ki, siz də sağсыз, bunlar da öldürülüb. Bilirsiniz, məsələn, adan ibarət öldürülən türklərin cəsədlərini bunlar gətirib qoyublar ki, bunlar bizim nümayəndələrimizdir. Türklər bizi qırıb sizə bir göstərməyə çalışır ki, baxın, görün türklər bizə nə hansı cəzanı verirlər. Amma mən sizə deyim ki, həmin o Şərq Anadolu da yaşayan əhəlin kökü əsl Azərbaycanlı halıdır. Bilirsinizmi? Ərzurumdan tutdu getdi çıxdı dirmişdir. Qədər birisiz bu elə-belə deyil. Biz bir millət, iki dövlətik. Yəni törədilən cinayət bizə qarşıdır. Və onu da xatırladım ki, həmin qüvələrin maliyyə dəstəyi ilə 1918-20-ci illərdə Azərbaycan xalqına qarşı törədilən soyqırım cinayətləri nəticəsində ən azı 700 min nəfər biz həmmətimizi itirmişik. Cənub Azərbaycan da 200 minlərdən çoxdur. Şimal Azərbaycanda 500 milyondan çoxdur. Şərqan hövoduluda eləcə də buna görə də bütövlükdə biz apardığımız hesablamalarla əsasında məlum oldu ki, ən azı 2.5 milyon nəfər Azərbaycan əsilli insan, türk müsəlman əhalisi məhv edilib. Yaxşı, bunu kim edib? Həmin Ermənlərin əli ilə ediblər. Sual olandır, Ermənlərin o zaman dövləti var idi mi? Yox, heç. Bunun silahını kim verirdi? Həmin qüvvələr verirdi. Biz məsələn, Cənub Azərbaycanda demək Urmə ətrafında Xristian dövləti yaratmaq üçün ayxorlara və ermənlərə maliyanı həmin maqnatlara ayırmışdı. Bu sübut olunan bir faktdır. Bundan hara qaçacaqlar? Amma indi məsələnin çox maraqlı məqamı nə demək ibarətdir? Həmin bu məsələ dəfələrlə Amerika prezidentləri yeni seçiləndə onlar qarşısına qoyulurdu. Bir faktı deyəcəm. Baxın Ronald Reagan 1980-ci ildə prezident seçildi. Və yenə Ermənlər təcriz göstərəndə, Erməni lobisi təcriz göstərəndə o öz köməkçisinə tapşırıq verir ki, mənə Amerika arxivlərindən sənəd gətirə bilərsən ki, bu fikri təsdiq etsin. Sənədi gətirirlər, amma sənəd başqa şeydən xəbər verir. Yazır ki, o köməkçi təqdimatında yazır prezident, cənab prezident, bizim elimizdə belə bir sənəd yoxdur. Bütün ermənilərə görə, bütün türk xalqından üzr istəsin. Görürsüzmü? Əgər bir də qayıdıram geriyə. 1918-ci il, martda, eee demək, ə, Osmanlı hökumətinin üzvləri məhkəmə edirlər. Teletpaşa və digərləri. İndi məsələnin maraqlı tərəfinə gəldim ibarəti. Məncə mən ingiliscə rəporladım. Və olar Amerika müraciət eləyir. Ki biz bizə sənəd verin ki, gördün də Türk hökumətinin belə bir qərarı olub. Sənəd gəlmir. Cavab gəlir ki, belə bir sənəd yoxdur. Bilirsinizmi? Onun üçün də həmin o həbsçilərin böyük əsirəti demək həbsdən azad elmişdi. Qaldı ki, bu nə üçün bunu çəkdildilər? Bunu bax həmin 24 aprel məsələsi 1918-ci il, aprelin 22-də Türk hökumətinin elanə gələn sənəddə göstərilir ki, 2345 nəvər, həmin o quldur dəstələrin başçıları, daşınaq quldur dəstələrin başçıları ölkə daxilində üç yana demiş təhric edildirilər halına. Onları həbs edirlər. Və həbs edildikdən sonra bunları məhkəməsi gedir. Heç onların heç birisi gülə bilməyib. Cəza həbs olunur, sonradan bir qismi də buraxılır. Bunu nəyə xoquranda? Əksinə, ondan sonra və demək belə bir qərar qəbul oluru ki, həmin o ə, demək oçanın içərisində tərküzlüyü poza biləcək qüvvələri ermənləri köçürdürdülər oçanın şərqinə doğru. İndiki Suriya rəssinə, İraq rəssinə, Lübnan rəssinə və qanın qabrıdır ki, müharibə qurtarandan sonra ki, bunlar həmin öz vətəndaşlarımdır, erməni vətəndaşlarıdır. Türkiyə qaytarır və onlara bütün mülkləri, bütün nəyibər hamsı onların özlərinə qaytarılır. İndi sor verirəm Cənab Baydan. Bunu nəyə sorğurumdur? İndi mən soralma cavab verim. Hanova, Yerli Amerika xalqları, inklər, mayallar, asqetlər, hanılar. Üzr istəyirəm, damazlıq üçün axtarsanız tapmayırsınız. Yoxdur. Məhvetmisiniz. İndi siz durub insanlığa e, belə deyim də o sizin sözünüzə Ee, uygun olarak de, demokrati dersine ne için geçirsiniz? Size kim o hüququ vermişti ki 1945. yılında Japonya'ya, din zehaliye siz atom attınız. Evet. şehre. Bu soykırım değil neydi? Yahut sizin Vietnam'da ne işiniz vardı? Bu sualları veren, sizin Irak'ta ne işiniz var? Sizin Afganistan'da ne işiniz var? Sizin ülkeleriniz, görün harda yerleşir, Irak harda da, Afganistan harda da, Libya vardı. sizin burada ne işiniz var? Suriye'de sizin ne işiniz var? Bu onun üçün də bilirsiniz biz bunumən deyə bilərəm sizə ki, müasir dövrdə Türkiyə çox güclü bir dövlətdir. Azərbaycan çox güclü bir dövlətdir. Evet. Bəli, bu pandemiyanın yaranması və türk dövlətlərinin bu pandemiyə qoşulması böyük bir gücün göstəricisidir. Bunun qarşısında almaq üçün həm də belə deyim də de, bütün ə, xülyaları məhv olan Ermənlilərə bir təsəlliləy vermək üçün bu sözü işlədib. Yəni Jermanonun tələ çığazından bərabər bir qiyməti var, başqa bir şey deyil. O cünda, ıı, istər, ıı, demiş qardaş Türkiyə, istər Azərbaycan və elə dünən ə, Azərbaycan Respublikasının prezidenti, bizim ə, Ali Başkomandanımız cənab İlham Əliyev, ıı, Türkiyə Jamhuriya təsin prezidenti Recep Tayyip Erdoğanla telefon danışığı olub. Yəni bu məsələlərdə bizim mövqeyimiz eynidir. Kim deyir desin, kim nə istəyir istəsən Olanı şey yerinə yetmirəcək. Biz öz doğru yolumuzla gedirik. Biz dünyaya mədəniyyət verən bir xalqıq. Onun üçün də hansı qərarı istil qəbul etsən onun heç bir əhmiyəti yoxdur. Çox sağ olun Cəbi müəllim. Təşəkkür edirəm ki, studiyamıza gəldiniz və suallarımıza cavablandınız. Minnətdaram, təşəkkür edirəm. Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin 1915-ci ili Erməninə soyqırımı kimi təqdim etməsi təbii ki, ictimaiyyət arasında narahatlıq doğurub. Bu məsələni isə Milli Elmlər Akademiyasının Tarix İnstitutunun icrası direktoru Cəbi Bəhramovla birlikdə müzakirə etdik.